günbəgün iştirakçılarının sayı azalan maşın şousu tam sürətlə davam edir. Həyəcanlı verilişdə avtomobil uğrunda artıq 5 nəfər mübarizə aparır. Bugün şouda qalan iştirakçılardan aparıcı Lalə Mustafazadə, müğənni Türkan Vəlizadəni oyundan kənarlaşdırdıqdan sonra sosial şəbəkələrdə haqqında yazılan xoşagəlməz ifadələrlə münasibət bildirib. O, Türkanla dost olmaqlarını qeyd edib. Türkanı 5 ildir tanıyıram, amma dost deyilik. Bununla bağlı Türkana da sual veriləndə hər dəfə deyir ki, ən yaxın rəfiqəm Aysundur. Mən heç vaxt onunla çörək kəsməmişəm. Daha ətraflı reportajı təqdim edirik.